Əslində Allah Taala qəmi, kədəri xəlq etmədi. Allah Taala şadlığı, xoşbəxtliyi yaradıb. Allah Taalanın yaratdığı xoşbəxtlikdir, şadlıqdır. Biz o şadlığı əldə etməliyik. Biz o xoşbəxtliyə gedən yolda addım atmalıyıq. Özümüz onu ələ gətirməliyik. Allah onu bizim üçün yaradıb axı. Allah Taala o xoşbəxtliyi bizə bəxş etmək üçün xəlq edib. Amma ona gedən bir yol var. Biz özümüz o yolu addımlamalıyıq. O zəhməti biz çəkməliyik. Amma o nimət bizim üçün təyin olub. Allah Taala Əsr surəsində qələmi alır. Vəl əsr innəl insan ələfi xosır. And olsun əsrə, insanlar zərər içərisindədirlər. Amma bir qrup insanları Allah Taala ayırıb ki, bunlar xoşbəxtdirlər. Yəni, bunu etdiyimiz zaman, bu məqamlara əməl etdiyimiz zaman biz xoşbəxt oluruq. İlləl-ləzini amənu və əmilus salihati və təvassav bil haqqi və təvassav bil səbr. İman gətirənlər, Allaha inananlar, Allahın tövhidinə inananlar, Allahın peyğəmbərinə, Qur'anına, dininə iman gətirənlər xoşbəxtlərin sırasına aid olurlar. Onlar iki iman gətirirlər və gözəl əməl edirlər. Allah Taala buyurur, yalan danışma, yalan danışmırlar. Qeybət etmə, qeybət etmirlər. Qəlb sındırma, qəlb sındırmırlar. İnsanlara kömək et, yaxşılıq et, səxavətli ol, hörmət et, təbəssümlü ol, insanların qəlbini sevindir. Bunlara əməl edirlər. Bunlar salih əməllərdir. Bunlar həmin əməllərdir ki, insanı xoşbəxt edir. Bunlar onlardır ki, sən əgər kimisə sevindirirsənsə, onun şadlığından aldığın şadlıq, zövq, səfa özü xoşbəxtlikdir. İman gətirirsən o uca Allaha, Allahın tövhidinə, Allahın əzəmətinə, qüdrətinə, Allahın əzəmətindən, qüdrətindən ilham alırsan, o gözəl əməlləri yerinə gətirirsən, Qur'ana əməl edirsən, Qur'anın buyurduqları bütün gözəlliklərə, ailəndə, cəmiyyətdə, dostların arasında, iş yerində əməl edirsən, yolda, metroda, avtobusda, hər bir yerdə varsansa, o gözəllikləri, təcəssüm edirsən özündə, sənə baxan yalnız gözəl əxlaq görür səndən, düzlüyü görür, sədaqət görür, vəfa görür. Sən bu əməlləri etdikdə artıq sən xoşbəxtliyə tərəf addımlarını atmışsan sən və xoşbəxtsən. Onlar ki, bir-birlərini haqqa tərəf çağırırlar. Onlar ki, bir-birlərini səbrə tərəf dəvət edirlər. Və təvassav bil haqqi və təvassav bil səbr. Haqqa və səbrə tərəf tövsiyə edirlər. Haqq deyək, haqq eşidək, insanların haqqını pozmayaq. Əgər bir insan layiqdirsə müəyyən məqama, o məqama çatmalıdır. Haqqını pozmayaq, tapdalamayaq haqqın. Bir insan bir tərifə layiqdir. Tərifi nedir? Həzrət Əleyhisselam buyurur ki, bir insan haqqında çox-çox tərif etmək özü yaltaqlıqdır. Amma az tərif etmək də paxıllıqdır. İnsanların haqqını vermək lazımdır. Kim nə qədər tərifə layiqdir, kim nə qədər haqqa layiqdir. Bir-birimizi haqqa dəvət edək, həqiqət söyləməyə dəvət edək, həqiqətin dalında durmağa, həqiqətin keşində qalmağa dəvət edək bir-birimizi. Ən böyük haqq Allah Taalanın buyurduğu bu gözəl əməlləri həyatımızda cilvələndirmək və bir-birimizi səbirli olmağa dəvət edək, təmkinli olmağa dəvət edək, yerimizi bilək, tez coşmayaq, tez cuşa gəlməyək, səbirlə, təmkinlə, yolu ilə. Bunlar insanı xoşbəxt edir. Allah Taalanın buyurduğu ayədir, surədir, Əsr surəsi. Xoşbəxt insanı qələmə alır, iman gətirib, gözəl əməl edib, haqqa, səbrə, təmkinə bir-birini dəvət edənlər, onlar zərərdə deyirlər, onlar xoşbəxtdirlər. Bu xoşbəxtlik bizim haqqımızdır. Gəlin bu haqqımızdan vaz keçməyə, gəlin bu haqqa sahib olaq. Nə gözəl haqqdır ki, Allah Taala bizim üçün qoyub. Allah Taala bizi xəlq etdikdə, nəinki istədi biz təkcə axirətdə xoşbəxt olaq. Dünyanın özündə də biz xoşbəxt olmaq üçün yaranmışıq. Yaranmışıq ki, bu dünyadakı bütün neymətlərdən, ilahi neymətindən
güneşinden, ayından, təbiətindən, suyundan, bütün nimetlerinden bəhrəmizi aparaq. Axı bunlar bizim için yaranıb. Allah Teala buyuruyor, xələqə ləkum, siz için yarattım. Səxxərə ləkum, bu gördüyünüz torpaq sizin için aramdır. Baş şehir hamısı sizin karşınızda. Hamısı ram olub, güneşi de, ayı da, ulduzları da, yeri de, göyü de, havası da, buludu da. Hamısı insana xidmət edir, hamısı insanın qulluğundadır. Neye göre? İnsan xoşbəxt olsun deyə, insan bu xoşbəxtliyə layiqdir deyə. Ama o Allah'ın yolunda olaq, Allah'ın buyurduqlarına əməl edək. Allah'ın buyurduqları da əslində bizim vicdanımızın səsidir, ağlımızın idrakıdır, ürəyimizin hissləridir. İstəyimizdir bizim, bəzən unuduruq bunu. Bizim istəyimiz yaxşı olmaqdır. Müəyyən səbəblərdən artıq biz o yaxşılıqdan vaz keçirik, unuduruq. Amma biz insan olaraq fitrətimizdə də, daxilimizdə də yaxşı olmaq hissləri var. Yaxşı olmaq istəyirik. Onlardan da biri, əziz Peyğəmbərimiz bizə gözəl buyurduğu əməllərdən də yaxşı insanlarla oturub durmaq, insanı xoşbəxtliyə tərəf aparar, sövq verdirər. Bir qısa fasiləyə çıxıb, həmin sözümüzün izahını sizinlə paylaşacağıq. Əziz Peyğəmbərimiz buyurur, Əsədun nasi mən xalətəl kiram. İnsanların ən xoşbəxti o büyük insanlarla oturub durmaqdır. Əzəmətli, ağıllı, idrakçılı insanlarla oturub durmaq insanı xoşbəxt edir. Böyüklər bizə söyləyər ki, o nalayıq insanlardan uzaq qalın, nalayıq insanların yanında nə qədər varsızsa xoşbəxt ola bilməzsiniz. Amma o şərəfli, izzətli, mərd, vicdanlı, ağıllı, düşüncə sahibli insanlarla, müdrik insanlarla oturub durmaq insanı xoşbəxt edir. Həyata baxışını dəyişir, ideologiyasında insana təsir qoyur. Çalışaq ağıllı insanlarla oturaq duraq. Filosofların ən önəmli sözlərindən də biri budur ki, xoşbəxt o kəsdir ki, əlində kitab olsun və ya o insanla dost olsun ki, əlində kitab var, yəni müdrik ilə dost olmaq, müdrik insanlarla oturub durmaq insanı xoşbəxt edir. İnsanın xoşbəxtliyin təminat altına salır. Ona görə həmişə məsləhətləşəndə də ağıllı insanlardan məsləhətləşək. Onlar bizə xoşbəxtliyin yolunu göstərərlər. Onlar bizə həyatdan zövq almağın, hansı şəkildə olmağın göstərərlər. Biz həyatdan da zövq almalıyıq. Təkcə ahirət deyil. Ahirət ən ülvi zövqdür. Ahirət ən uca səadətdir. Yeri gəldikdə ahirət üçün can da verəcəyik. Amma bu dünyanın gözəlliklərindən bizə verilən, o icazə verilən qədər halal əyləncələrindən, halal gözəlliklərindən istifadə etmək, bəhrələnmək, ailəmizlə, dostlarımızla, müsəlmançılıq şəklində o özü xoşbəxtlikdir. O özü o səadət yolunda olan ən önəmli ləhzələrdir, ən önəmli anlardır ki, inşallah Allah Teala hər birimizə nəsib etsin, hər birimizə qismət etsin. Nə yaxşıdır ki, insan doğrudan da bu haqda düşünsün. Heç bir zaman Həzrət Əli Aleyhisselamın o gözəl bir hədisi var, buyurur ki, xoşbəxt insan o kəsdir ki, fürsət tapa bilmir bədbəxtçilik haqqında düşünsün. Yəni zəhmət çəkir. Yəni işləyir, o zəhmət çəkən, işləyən, düşünərək addım atan insan xoşbəxt olacaq. Əgər bir insan fürsət tapıb bədbəxtçilik haqqında fikirləşirsə, o xoşbəxt ola bilməz ki. Bizim fürsətimiz olmamalıdır. Bu qədər xoşbəxtliyin içərisində, bu qədər naz nemət ilahinin havası belə bizə xoşbəxtlik verir. Günəşi bizə xoşbəxtlik verir. Bu bütün həyatdan aldığımız pozitiv enerjilər hamısı bizim üçün xoşbəxtlik bəxş edir, əta edir. Və onlardan da biri bizim baxışımızdır həyata, optimist insan olmaq.
müsbət insan olmaq, həyata müsbət baxmaq, pesimist olmamaq, həyata negatif baxmamaq, bunlar hamısı ayırır bizi, xoşbəxt və bədbəxtçiliyimizi. Baxışımızla özümüz özümüzə xoşbəxtlik tərsim edə bilərik. Necə baxırıq, nə şəkildə baxırıq dünyaya, həyata necə baxırıq, həyata müsbət baxsaq, gördüyümüz hətta o problemlər, müşküllər bizə problem kimi görsənməsə, bir həyatın içərisində olan işlərdir, olur, gedir, onu öz gözümüzdə böyütməsək biz xoşbəxtik. Əgər o müşküllərin qarşısında, çətinliklərin qarşısında, problemlərlə üzləşdiyimiz zaman belə təbəssüm etməyi bacarırıqsa, deməli biz xoşbəxtik. Əgər təbəssüm edə biliriksə. Yox, əgər neymətlərin içərisində qərq olmuşuq, amma gülə bilmirik. Gülüş üzümüzdə yarana bilmir, o zaman hansı xoşbəxtlikdən dəm vurmaq olar, hansı xoşbəxtlikdən danışmaq olar. Çalışaq, əlimizdə olan neymətin qədrini bilək. Neymətin qədrini bilmək, ailənin qədrini bilmək, kişi öz xanımının, qadınının qədrini bilməsi, qadının öz həyat yoldaşının çəkdiyi zəhmətləri dəyərləndirməsi, hər iki tərəf qadının evdə nə zəhməti, uşaqların tərbiyəsində, öz həyat yoldaşına gözəl şəkildə baxmasında və yaxud əksinə gözlərinin qabağındakı övladlara baxmaları, dostları ilə, ümumiyyətlə həyatda olan bütün o zövqlərlə əgər doğrudan da bəhrələnirlərsə, onların xoşbəxtliyi üçün ən önəmli təminatdır. Qur'an-ı Kerim də bizə elə bunları öyrədir. Hal-hazırda Qur'anın 30-cu cüzvünün surələrinin birinin tərsini eşidib, yenə qayıdıb söhbətimizə davam edəcəyik. بسم الله الرحمن الرحيم وبه نستعين وهو المعين Hamınız bilirsiniz ki Quran Ramazanlıq ayında nazil olubdu. Əlbəttə şayət bu fikirlərə gələ ki, aya Quran necə nazil olubdu? Quranın iki növ nazil olması var. Biri dəf'i və bir dəfə peyğəmbərimizin mübarək qəlbinə nazil olub. O Quranın kulliyatıdır, bütövlüğüdür. Həqiqətidir, canıdır, ruhudur. Amma ikinci nazillığı, nazil olması tədricən nazil olubdur. Münasibətlərə uyğun, hadisələrə uyğun, Peyğəmbərimizin 23 il Peyğəmbərlik həyatı ərzində nazil olubdur ki, o surələrdən də biri Vəylül Mütəffifin surəsidir ki, 83-cü surə adlanır ki, Quranda 36 ayəsi var. Və bu surənin də nazil olmağı haqqında bir böyük cəmiyyətlər içində vəsla xəstəliğa bu surə toxunur. O buydu ki, bəzi damlarda o mal təmahi, dünya tamahkarlığı ki, var idi. Görürdük ki, bunlar bəzi vaxt əşyaları alanda, vəsait alanda artıq çəkirdilər və amma satanda Aski satırdılar, buna tətvif deyirlər, azatma deyirlər. Hətta yazırlar ki, bir şəxsi və istilə Əbu Ceheyni adlı, bunun iki dənə böyük qabı var idi. Çünki o zaman çəkilər qablarla, böyük qablar, çiçik qablar, böyük qabı ilə alardı, çiçik qabı ilə satardı. Odur ki, buna görə Peyğəmbərə ki, bu xəbərlər, bu əhval ruhiyyə, cəmiyyətin əhval ruhiyyəsi ki, yetişildi, Odur ki, Peyğəmbərimiz bu hadisədən çox narahat oldular, bu surə nazir oldu və cəmaəti bu əhvaldan, bu xəstəlikdən böyük vay sözü ilə qorxuya saldı ki, vay olsun az satanlara, az aldanlara, alanda çoxalıb satanda az satanlara, vay olsun və əlbəttə təhcə satmaqlıqda dəyir, alverdə dəyir bu iş. Bəlkə eləyə bilər bunun şamiliyyəti olsun, ümumiyyəti olsun. Bütöv ictimai məsələlərdə, idarədə bir adam gedir, işləyir, gərə işindən az qoymaya, müəllim ki, dəstəyiri, gərə təlimatında az qoymaya və hər bir işgüzər adamlar, işləyən adamlar, fəhlə adamlar və yaxud usta adamlar, hər bir insanlar ki, iş görürlər, gərə işlərindən azaltmayalar və o əndazəsi qədər ki, beysdə pul alacaqlər, işləyələr və iş görələr. Odur ki, biz görürük ki, bu
Bu surədə gözəl və istilah dəstlər ki, bizə örgədir. Birincisi, ərz elədiyimiz kimi onun şəni nüzuluna uyğun, çox alıb, az satmaqlıqdır. Və ikincisi budur ki, haram mal ki, bu bir dənə səbəbdir ki, haram insan mal əlinə gətirir. Doğrudan doğrusu haram mallardır ki, insanın mənəvə əhval ruhiyyəsini aradan aparır və insanların suqutuna, bədbaxtçılığına səbəb olur. Və bir də dəstlərdən ki, bizə örgədir, budur ki, beləmsi bir hərəkətlər bahis olur ki, insanın və islah ürəkləri Allahdan çevrilir, Allahdan dönür. Hətta bir növ qiyaməti adam unudur. Odur ki, Allah beləmsi bir insanlar ki, az satırlar və alanda çox alırlar, beləmsi insanlar hətta buyurur, küfr mənziləsinə yetişirlər ki, bu Qur'anın ayələrində buyurur ki, Vəylün yəvməyizin lilmükəzzibin, vay olsun qiyaməti dananlara. Çünki günah az-az yığışar, nəticətən insani Allahı dammaqlığa, qiyaməti dammaqlığa səbəb olar. Və odur ki, Allahın da vədələri, və odur ki, bu Qur'an bu surədə də buna da işarə edir ki, bu həramxorluq, həramxarlıq səbəb olar ki, insanın ürəyini qərəlik basar, tarixlik basar, qaranquluqluq basar və insanı da heç bir haqqı, həqiqəti tərəf getməklığa, ibadətə tərəf getməklığa, gözəl işlərə tərəf getməklıqdan qoyar və odur ki, çox gözəl ayələr var ki, əlbəttə, hətta buyurur, çirk mənziləsindədir. Kəllâ bəlrân ələ qlubihim makanu yəksibun. Bu kəsb elədikləri işlər, ələ gətdikləri günahlar bahis ola bunların qəlblərini çiğir ki, pas basar və odur ki, bir adam da qəlbini çiğir ki, pas basdı. Beləncə adam ruha, ərz elədiyim kimi dini, mənəviyyətin dadın, duzun bilməz və bil yolluq həqiqətdən üz çevirər. Allahdan istəyirik ki, Allah bizi bu Quranda olan surələrin və ayələrin dəstlərinə bizi tanış eləsin və tanış olandan sonra əməl eləyənlərdən qərar versin və inşallah bu Quran bizə şəfaətçi olsun. İnşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Quranın bütün ayələrinə əməl etmək insanı xoşbəxt edir. Xoşbəxtlikdən söhbət açırdıq, insanın səadəti necə əldə etməsindən danışırdıq. Doğrudan da önəmli deyil ki, ata-anamız kimdir, necə tərbiə almışıq, hansı mühitdə böyümüşük. Əlbəttə, bunların hamısının təsiri var, amma bunlardan daha önəmlisi, biz özümüz hal-hazırda nə düşünürük, özümüz haqqında necə fikirləşirik. Hansı qərarlar alırıq? Keçmişimiz keçdi. Bugünümüzün qədrini bilək və sabahımıza ümidvar olaq. Həzrət Əli əleyhissalam buyurur, keçmiş keçdi. Gələcək də ki, əlində yoxdur, bugünün qədrini bil. Bugününü dəyərləndir. Əlbəttə, başqa cümlələrdə və Quranın öz ayələrində, hədislərimizdə gələcəyə qarşı mütləq ümidvar olmaq xüsusi vurğulanıb, mütləq ümid bəsləmək gələcəyə, gələcəyə baxışımız ümidlə olmaq, ümid olmasa insan ümumiyyətlə yaşaya bilməz, gözəl arzular olmasa insan ümumiyyətlə xoşbəxtliyi dada bilməz. Təbii ki, bizdən istənilir o insan uzun-uzun arzuları olmasın, o arzuları ki, əldə oluna bilmir. Amma normal hər bir insanın təbii şəkildə arzusu olur, hər bir insanın o arzusu ilə həyatı ona şirin olur. Hal-hazırdakı günümüzün də qədrini bilək, dəyərləndirək, necə eləyək bu günümüzdən ən əla dərəcədə bəhrələnək. Həm ibadət baxımından, həm həyat baxımından, həm gələcəyə olan o perspektivlərimizi necə daha da yüksək səviyyə çıxarda bilək. Neyniyək ən ali dərəcədə yüksək bir həyata malik olaq hər baxımdan onlar haqqında düşünək, amma stresə düşmədən, yersiz həyəcanlanmadan, sadəcə düşünək, fikirləşək, nə edək, gözəl ailəyə, gözəl uşaqlara, gözəl mühitə, gözəl evə, hər bir şeyin gözəlinə layiqik, amma dediyim kimi, heç bir şəkildə stresə düşmədən, çünki heç bir şey o dərəcədə deyil ki, insanı həyəcanlandırsın, insan stresə salsın, heç bir şey
o məqamda deyil. İnsan onların hamısından ucadır. İnsan hamısından dəyərlidir. İnsanın məqamı hamısından önəmlidir ki, öz dəyərini bilsin, öz rahatlığını. Əslində, xoşbəxtliyin ən önəmli məqamlarından da biri məhz elə rahatlıqdır, aramlıqdır. Əgər bir insan stresdən uzaqdırsa, rahatdırsa, o xoşbəxtdir. Amma ola bilər bir insan hər nəyi var, amma yenə həyəcanlı, yenə stres, o necə xoşbəxt ola bilər? O xoşbəxt ola bilməz ki. İnsan rahat otura bilmir, 5 dəqiqə rahat otura bilmir. Buna xoşbəxt demək olar, xoşbəxt odur ki, hər bir vəziyyətdə rahatdır, hər bir vəziyyətdə özün sakit, aram hiss edir, həyatından razıdır, Allahından razıdır, Allah onunla razıdır, behişt onun sorağındadır, ilahi nimətləri onun sorağındadır. Bu dünyada da gözəl yaşayır, vicdanla yaşayır, ağılla, idraşla, o gözəl əxlaqla. Həzrət Əl-Əlisəlam buyurur, xoşbəxt o kəsdir ki, Həzrət Əl-Əlisəlamın kəlamı, xoşbəxt o kəsdir ki, qəlbində kin və həsəd olmaz. Xoşbəxt o kəsdir ki, qəlbində kin və həsəd olmaz. Bir qəlbdə ki, kin var, o qoyarmı məgər insan xoşbəxt olsun? O kin insanı yiyər, o kin kudurət insanın qəlbini, mədəsini vəba xəstəliyinə salar. Hədislərdə var, o kin kudurət insanı vəba xəstəliyinə salar. O kinlə, kiməsə qarşı qəlbimdə nifrət varsa, qonşuma, qohumuma, ya iş yoldaşıma, ya hər bir kəsə, o nifrət məyər qoyarmı ki, mən xoşbəxt ola biləm? Hər nəyimdə olsun, nifrət məni boğacaq, əzab verəcək mənə. Nifrəti qoyaq, kini küdurəti qoyaq kənara xoşbəxt olmaq üçün. Həsəddən uzaq qalaq. Allah da bir insana nimət verib, mən nəyə paxıllıq edirəm? Allah ona elm verib, mən nəyə paxıllıq edirəm? Allah ona məqam verib, Allah ona pul verib, var verib, dövlət verib, yaxşı övladlar verib. Mən niyə paxıllıq etməliyəm, mən niyə həsəd etməliyəm? Ona Allah verib, mən də istəyim Allah mənə verər. Verməsə də, təbii ki, onun ən önəmlisin, ən yaxşısın başqa vaxt verəcək, cənnətdə verəcək, behişdə verəcək ki, inşallah hər birimizə. Ən alisi, ən gözəli, ən yaxşısı nəsib olsun. Gedək Əbu Həmzə Somali duası ki, çox-çox ülvi bir duadır. Şərhini eşidək, yenə qayıdaq söhbətimizə davam edək. ستار العيوب غفار الذنوب علام الغيوب تستر الذنب بكرمك وتؤخر العقوبة بحلمك فلك الحمد على حلمك بعد علمك وعلى عفوك بعد قدرتك ويحملني ويجرئني على معصيتك حلمك عني و ما انا یا رب و ما خطری حبنی به فضلک. Bu ibarətdə cinə İmam Səccad əleyhissalam bizə öyrədir Allahu Teala nə cür danışaq. Deyir bari ilaha sənin fəzlin və kərəmin var. Və bu sənə zəhməti yoxdur. Sənin fəzlin heç vaxt azalmaz, kərəmin heç vaxt azalmaz. Bu bir cəhət. İkinci cəhət, mən də bir dəyərli bir varlıq dəyirəm, bir təhlükəli bir varlıq dəyirəm. O qədər əhəmiyyət və qədərim yoxdur ta mənə təsmim tutasan, əzab verəsən. Görürsən, bir şəxsi tutublar, mühim bir şəxsidir. O mühim bir şəxs olduğuna görə, bunu, məsələn, neçə 10 il zindan verirlər. Deyir, mən ecür deyirəm. Mənim nə əhəmiyyətim var? Sənin fəzlün qutulmaz. Mənim də eybələm əhəmiyyətim yoxdur.
Pes Allah, ya Rabbi ve ma xateri. Yoxdur mənim bir təhlükəm, bir əhəmiyyətim. Həbni be fəzlik. Məni bağışla öz fəzlivinə. Sonra bu ibarətdən sonra başlayır bunu təhlil eləməyə. Biraz birbaşa istəmir Allahdan ki, məni bağışla. Deyir, bari ilaha, mən ki, günah eləmişəm. Əgər başqaları görsəydi, günah eləməzdim. Bu xatirədə ki, sənə hörmətsizliyim var, onlara hörmətim var. Başqaları yanında günah eləsən, abrını apararlar. Başqası insandan bir nüksan görsə, bir səhvi görsə, bir eybi görsə, heç vaxt o eybi ötməz. O eybi vaxtı gələndə, hisslənəndə, qəzəblənəndə insanın əleyhinə istifadə edir və abrısını aparar. Barilaha, mən ki günah eləmişəm, nə bu xatirədir ki, sənə hörmətsizlik eləmişəm. Bu xatirədir ki, inanıram sən səttarsan, inanıram sən qəffarsan, inanıram sən abrı tökən dəysən, sən insanın abrısını saxlayansan, bu mənə cürət verib günah eləməyə. Mən günahım bu səbəbə deyil ki, sənlə düşmənçiliğim var və istəyirəm sənin qarşısında deyən mən sənin sözümə baxan deyirəm. Yox. Sənin, mənim günahım bu xatirədir ki, sən mənə cürət vermisən. Sənin kərimliğin, sənin rəhimliğin, sənin səttarlığın, bu iki insanın tez abrısını töhməsən, ona görə mən günah eləmişəm. Bəs, ey Allah, məni bağışla, mən bilirəm günah eləmişəm. Əvvəldən etirafım var günaha və buna da etirafım var ki, sənin qarşında günah eləməğim düşmənçılığımdan dəydi. Ona görə ilahi, məni bağışla günə. Ma ənə, ya Rəbbi, və ma xətəri, həbni be fəzlik. Duanın şərhini eşitdik, içinə gözəl də məqamlara toxunuldu. Doğrudan da Allah Taalanın fəzli çox genişdir. Allah Taalanın qüdrəti, əzəməti, rəhməti, xoşbəxtliyi Allahın özündən alaq. Xoşbəxtliyimizi uca Allahın öz dərgahından istəyək. Deyək, ilahi, özün ver bu mübarək Ramazan ayının xətrinə, bizə o xoşbəxtliyi nəsib et. Sən o xoşbəxtliyi nəsib etməkdən bizə, nə sənin qüdrətindən, əzəmətindən azalar, nə də bizə bir doğrudan da bir böyük qürur, təkəbbür gələr. Sadəcə biz o xoşbəxtliyi istəyirik ki, o səadətə nəsib olmaqla, həm dünyanın neymətlərindən, dünyanın o ləzzətlərindən, halal ləzzətlərindən, zövqlərindən bəhrəmizi aparaq və həm rahat olaq nimətlərinlə, o nimətlərinin çoxluğunla, nimətlərinin o gözəlliyini dadmaqla inşallah axirət dünyasında da o gözəl cənnət bizə nəsib olsun. Allah təala hər birimizə gözəl ailə, gözəl övlad, gözəl dost, müdrik, ağıllı insanlarla yol yoldaşı olmaq, belə bir həyat nəsib etsin və düşünək hər zaman xoşbəxtliyimiz haqqında, çünki bu bizim özəl haqqımızdır. Nigaran da olmayaq və bəzi həqiqətlər var ki, bizim onlara əlimiz çatmaz. Bəzi şeylər var ki, biz istəsək də onlara çata bilmərik, onlar haqqındayız. Heç bir zaman düşünmək, bir şey ki, mən istəsəm də onu əldə edə bilmərəm, o haqda düşünməyə heç ehtiyac yoxdur. Amma o şeylər ki, əldə edə bilərik və o bizim xoşbəxtliyimiz üçün lazımdır. Ağıl, idrak, iman, gözəl əxlaq, gözəl ailə, onların əlimizdə saxlayıb qədrini bilməyi bacaraq. İnşallah sabah yenə sübazandan öncə o başdan çağa sizinlə birlikdə olacaq. Mütləq bizləri izləyin və sizin də bizi izləməyimiz bizim üçün ən böyük xoşbəxtlikdir. Allah təala hər birinizi xoşbəxt etsin, hər birinizə səadət nəsib etsin inşallah. Sabah sübazandan öncə görüşmək ümidi ilə sağ olun, salamat qalın.